Hörmətli tamaşaçılar, hatırlayırsınızsa bir müddət əvvəl Birləşmiş Ştatların Ermənistandakı səfiri jurnalistlərə açıqlamasında Dağlıq Qarabağın statusu məsələsinin həll olunduğunu hesab etmirik demişdi. Onun dediklərinə bu ölkənin Azərbaycandakı səfiri Erl Litzenberger münasibət bildirib. Qeyd etdim ki, Azərbaycanın erməni işğalında olan torpaqlarımız bir ildir ki, düşməndən azad edilib və bunu bütün dünya ictimaiyyəti bilir. Ancaq buna baxmayaraq, Amerikanın Ermənistanda olan səfiri dəfələrlə jurnalistlərə açıqlamasında bildirib ki, Qarabağ statusunun həll olunmadığını biz düşünürük. Amerikanın Azərbaycanda olan səfiri kimi nə deyə bilərsiniz? Münasibətiniz necədir? Ötən il ərzində baş verən hadisələri gözdən keçirən hər kəs mənimlə razılaşar ki, Azərbaycan-Ermənistan arasında tənzimlənməmiş bir sıra məsələlər hələ də qalır. Mən indi buradan proqnoz verə bilmərəm. Tənzimlənməmiş məsələlərin həll yolunu deyə bilmərəm. Amma onu deyə bilərəm ki, Amerika Birləşmiş Ştatları çalışır ki, tərəfləri bir araya gətirsin. Həmin o tənzimlənməmiş məsələlər ədalətli və bərabər hüquqlu şəkildə həll edilsin. Mən bilirəm ki, bunun üçün müəyyən zaman və proseslər lazım olacaq. Qeyd etməliyəm ki, keçən həftə New Yorkda belə ilk görüş keçirilib. Biz işləməyə və tərəflərə kömək etməyə davam edəcəyik ki, regionun bütün insanları və bütün ölkələri dinç şəraitdə birgə yaşaya bilsinlər.